Nizami Kino Mərkəzində Qırmızı Bağ bədii filminin təqdimatı olub. Mədəniyyət və Turizm Nazirliyinin sifarişi ilə Cəfər Cabbarlı adına Azərbaycan Film Kinostudiyasında və Rusiyanın Weight Media Kino şirkətində istehsal olunan filmin ssenari müəllifi və quruluşçu rejissoru Mirbala Səlimli, quruluşçu rəssam Leonid Karpov, bəstəkarı Salman Qəmbərov, icraçı prodüserləri Tofiq Musayev, Timur Cəfərov, Nazim Hüseynov, prodüseri Müşfiq Hətəmovdur. 5 il müddətində ərsəyə gələn ekran əsəri vaxtilə babaları bəy olan, özü isə müəllim işləyən insanın həyatını əks etdirir. İnsan və təbiət arasında münasibətlərdən, eyni zamanda dünyəvi problemlər fonunda fərdin daxili çəkişmələrindən bəhs edən Qırmızı Bağ filmində əsas rolları Gülzar Qurbanova ilə yanaşı Maqsud Məmmədov və Taleh Badiyev canlandırıb. Ümumiyyətlə bu filmin ətrafında 2 ölkənin, hətta deyərdim 3 ölkənin, çünki vaxtilə 2011-ci ildə biz texnikanı Gürcüstandan alırdı. Yəni ki, demək olar ki, bir 3 ölkənin kinematografçıları həmi texniki yaradıcı heyətləri bu film üzərində işləyiblər. Həyatımda ayrıca bir filmdir. Mən buna sadəcə bir rol kimi, rol haqqında danışa bilmərəm. Çünki bu mənim üçün çox məhrəm bir hisslər olan, yəni məhrəm bir, çox əziz filmdir və inşallah fikirləşirəm ki, bu o filmlərdən olacaq ki, necə mən Ölsən Bağışda filmində insanların yaddaşında qalmışamsa, mən fikirləşirəm bu filmdə də qalacaq.